Hoş gördük izleyiciler. 24 dəqiqə yenə sizinlə olacaq. Bugünkü verilişimiz bəlkə də öz mövzusuna görə biraz unikaldır. Nəyə görə? Təkcə Azərbaycan deyil, dünya bugün olduqca ağır böhran keçirir. Söhbət pandemiyadan gedir. Dünya səviyyəsində pandemiyaya qarşı, COVID-19-a qarşı mübarizə bəzi analitiklərin fikrinə görə, strateji araşdırmalar mərkəzlərinin fikrinə görə dünyanın siyasi düzənində də müəyyən dəyişikliklər əmələ gətirəcək. Və bugünkü verilişimizdə biz dünyada bu faciələrin, məsələn, pandemiyanın ya təbii fəlakətlərin cəmiyyətdə buraxdığı izlər, cəmiyyətin siyasi həyatında buraxdığı izlərlə bağlı danışacaq. Və verilişimizin qonağı, konfliktoloq, Humanitar Tədqiqatlar Mərkəzinin, yəni İctimai Birliyinin sədri Əvəz Həsənovdur. Əvəz bəy, xoş gördük. Xoş gördük. Əvəz bəy, gerçəkdən bu çox bugün üçün aktual mövzudur. Bəzən sual yaranır ki, bundan da böyük bəşəriyyət bugün ən ağır dönəmini yaşayır. Və insanların bugün, sabah, bir üçü gün, ya bir həftə bundan sonra ümidləri yoxdur. Hər kəs bu problemi, yəni bu xəstəliyi daşıya bilər. Bu sanki bir zəlzəliyə bənziyir, sanki bir tsunamiyə bənziyir ki, mən elə istəyərdim tsunami ilə söhbətimizi davam etdirək. Səhv etmirəm ki, İndoneziyada olub tsunami və orada siyasi çəkişmələr fonunda həmin tsunami sonra bir siyasi dialoqa səbəb olub. Mən elə bununla başlamaq istəyirdim. Dünyada təbii fəlakətlərin, ümumi bəlaların, faciələrin bir siyasi dialoqa səbəb olma tarixi haqqında istəyərdim ilk öncə sual verim. Buyurun. Çox sağ olun. Yəni, doğrudan da pandemiya Azərbaycandan da, Azərbaycanla yanaşı dünyada demək olar ki, siyasi barışıq, siyasi həmrəylik və yaxud siyasi anlaşılmaların ortaya çıxmasında çox böyük bir rol oynadı. Baxmayaraq ki, pandemiya hələ davam edir, ancaq onun hansı nəticələr gətirəcəyindən və hansı bəlalar üzə çıxardacağından bəlli olmadığı üçün dövlət başçıları, siyasi partiyaların rəhbərləri, belə cəmiyyət elə bil ki, bir növ ruhən daxilən bir barışıq jestini nümayiş etdirdilər. Bunu Avropada görmək olar. Avropada faktiki olaraq siyasi rəqiblər deyilən belə bir şey ortadan çıxdı. Hətta misal üçün İtaliyanın özündə belə, baxmayaraq ki, İtaliya pandemiyaya çox gec reaksiya verdi və bugünkü oradakı nəticələri də biz gördük. İtaliyada insan tələfatı məhz bu gec reaksiyanın nəticəsi idi. Ancaq bunun bir səbəbi var idi. İtaliya hökuməti, İspaniya hökuməti, İspaniya hökuməti demək olar ki, baskılarla danışıqlar aparırdı. Bask ölkəsi ilə danışıqlar. Kataloniya ilə danışıqlar apardı. Onlar Bask ölkəsi deyilir. Ona görə danışıqlar aparırdı və ona görə də İspaniyada demək olar ki, bu pandemiya biraz reaksiya pandemiyaya gecikdi. Ancaq siz qeyd elədiyiniz kimi elə hadisələr olub tarixdə ki, o hadisələr xalqların və vətəndaşların, siyasi qüvvələrin çox asanlıqla bütün umum kişiləri unudub, hansısa bu bəlanın aradan qaldırılması və yaxud ona biz də milli birlik deyirik, bu bizim təsəvvürümüzdə belədir. Həmrəlik də olabilir. Həmrəlik, bəli, həmrəlik və onun aradan qaldırılmasına çox böyük rol oynayıb. Siz qeyd elədiniz, misal üçün, İndoneziyanı, Yaponiyada, misal üçün, tsunaminin olmasını mən qeyd edə bilərəm. Mən Bangladeşdə səhv edə bilərəm. Bangladeşdə təbii ki, çox böyük, Haitinin özündə çox böyük, demək olar ki, bəlalarla üzləşən, bir tsunami və dağıntı zəlzələ ilə nəticələndi. Baxmayaraq ki, Haitinin özündə demək olar ki, qardaş qırğını davam edirdi və bu müddətdə faktiki olaraq onu yaddan çıxartdılar. Misal üçün, ən böyük belə bir bəlalardan biri kimi mən deyə bilərəm, Nepalda zəlzələni, yəni Katmanduda zəlzələ zamanı Nepalda faktiki olaraq hakimiyyət həm kral ordusu, yəni o vaxt artıq demək olar ki, bu kral ordusu da faktiki olaraq siyasi partiyalarla və o maoistlərlə hakimiyyəti bölüşürdülər və razılığa gəlmişdilər. Orada belə, yəni cəmiyyət baxmayaraq ki, siyasi razılıq var idi Nepalda. Cəmiyyət istər-istəməz belə o qütbləşmədə qalmışdı. Yəni, baxmayaraq ki, siyasi bir razılaşma əldə olunmuşdu
Və kimlər sözünü yenə o demokratik, o siyasi partiyaların qüvvələri hesab edirdilər, kimlərsə özlərini yenə o kral cəmiyyətinin davamçısı, kimlərsə yenə də o maoistlərin əlində bir oyuncaq kimi, alət kimi qalmışlar. Ancaq ona baxmayaraq, Nepalın imkanlarından istifadə olunaraq təbii ki, Katmandu şəhərinin bərpası mümkün deyildi. Yəni, o elə bir tarixi bir yerdir ki, onun dağıntıları o qədər böyük maştablıdır. O, ancaq insanlar həmrəyliyə getdilər və faktiki olaraq umuqçisilər yaddan çıxartdılar o dağıntıların aradan qaldırılmasında demək olar ki, hökumətə dəstək oldular. Misal üçün, belə hadisələr çox var indi bizim tamaşaçılarımız bunun dəqiqliklərini. Yeri gəlmişkən, Əvəz bəy, İspaniyanı qeyd etdiniz. Uzun illərdir İspaniyada bu problem var. Yəni, aşağı-yuxarı və hətta bir mənalı qarşılanmır bəziləri baskıları, Kataloniyalıları separatizmdə günahlandırır. Bəziləri onların self-determination, yəni öz müqəddəratını təyin etmək uyğundan istifadə etmələrində dəstəkləyirlər. Bizim özümüzdə də o problemə münasibət fərqlidir. Çünki bizim Dağlıq Qarabağdakı, yəni o status ki verilmişdi ermənilərə, uzun illər ermənilər dünyaya öz müqəddəratımızı təyin etmə hüququmuzdan çıxış edərək müraciət edirdilər. Amma ərazi bütövlüyü prinsipinin pozulmasıdır. Digər tərəfdən bizim Güney Azərbaycanda 35-40 milyon soydaşımız var ki, onların da bu hüquqları var. Yenə də burada tam paradoksallıq yarandır. Mən nəyə görə bu misalı gətirdim? Yəni, bizim üçün də bu Kataloniya problemi yad problem deyil, bir millət olaraq. Və bu pandemiya dönəmində ən ağır xəsarət görən və xəsarət görməkdə olan ölkələrdən biri də İspaniyadır. Bu İspaniyada bask problemi, bax bu pandemiyanın təsiri altında sizcə çözüm yolu bulacaqmı? Yəni, bundan sonra da mı bu problem öz həllini tapacaq sizcə? Ya bu müvəqqətidir? Bilsiniz, İspaniya bizdən fərqli olaraq Avropa Birliyinin üzvüdür. Bəli. Bask ölkəsinin Avropa Birliyində, Brüsseldə belə nümayəndəliyi var. Yəni, rəsmi tanınmış nümayəndəliyi var. Biz onlarla görüşmüşük Brüsseldə. Biz vaxtilə İspaniya ilə bağlı belə bir araşdırma yazırdıq beynəlxalq təşkilatlarının təmsilçiləri ilə bir yerdə. Yəni, orada münasibət fərqlidir. Avropa öz içərisində hansısa separatist rejimlərin mövcud olmasına o qədər də maraqlı deyil. Maraqlı deyil, yəni. Çünki Avropa başa düşdü ki, demək olar ki, Avropanın içərisində əgər bu separatist baş qaldırmalara imkan versələr, Avropada çoxlu ocaqlar var, qaynar ocaqlar var ki, onlar sabahları Avropa Birliyinin birliyi üçün, yəni vahidliyi üçün çox ciddi təhlükə yarada bilərlər. Təkcə tutaq ki, Britaniyanın Avropa Birliyindən çıxmaq cəhdi ilə Avropa bugünləri tutaq ki, Şimali İrlandiyadakı məsələni necə həll eləyəcək və yaxud gələcəkdə tutaq ki, bu prosesə Şotlandiya qoşulsa bunu necə eləyəcək. Yəni, bütün bunların hamısının qarşısında Avropa Birliyi çox çətinliklə müqavimət göstərə bilər. Eyni zamanda orada təsir mexanizmləri daha çoxdur. Nəinki bizdə. Misal üçün, bizdə Dağlıq Qarabağ faktiki olaraq Azərbaycan və Ermənistan arasında o münaqişə 94-cü ildə səngiyəndən sonra, yəni bu münaqişənin demək olar ki, hələ hüquqi onun təsdiqi deyil, yəni hüquqi səngimə deyil. Faktiki səngiyəndən sonra Dağlıq Qarabağ, Ermənistanla bir sərhədimizi bağlamışıq. Dağlıq Qarabağ demək olar ki, o bizim Ermənistanla sərhədi bağladığımızdan irəli gələrək, təbii ki, blokada bir rejimlə biz salmış onu. Baxmayaraq ki, Dağlıq Qarabağ çıxa bilir, səfərlər eləyə bilirlər və yəni Dağlıq Qarabağın o dırnaq arası, o, yəni o sərhəd deyiləndə o cəbhə xəttini biz nəzarət eləsək də, ancaq Ermənistanla açıq Həm Ermənistana çıxışı var, həm İrana çıxışı var, təbii İranda şərait. İranda ola bilsin ki, Dağlıq Qarabağa birbaşa hansısa bir çıxış eləmir. Çünki İran daha çox Ermənistan üzərindən bunu eləyə bilərdi. İran baxmayaraq ki, biraz ehtiyatlı davranır. Bu məsələ açıq deyil, amma gizli surətdə bəlli oldu ki, Xudafərin üzərində körpü salıb. İndi bir şey deyəm, misal üçün, İran Dağlıq Qarabağa yük daşınmaların çoxunu Gorus üzərindən edir. Mən rast gəlməmişəm ki, deməli, İran birbaşa olaraq da ki, Mardak, Cəbrayıl, Zəngilan, Qubatlı üzərindən
Dağlıq Qarabağa yük daşısın. Bəlkə də nəzarətdə olmayan, yəni nəzarətə alınmayan yükləri oradan daşınmaqda israrlıdır. Belə ola bilərmi? Yəni? Misal üçün, Azərbaycan tərəfi iddia edir ki, bir neçə ola bilsin ki, bundan bağlı Azərbaycan tərəfinin həm şübhələri və hesabatları olub. Həmin ərazilərdə, İranla yaxın ərazilərdə demək olar ki, narkotik maddələrin yetişdirilməsinlə bağlı mümkündür. İddiamız var və bu demək olar ki, narkotik maddələrin İran ərazisindən qeyri-qanuni daşınmasını da iddia edirik. Təbii ki, bunu nə sübutumuz var, nə bunu demək olar ki, inkar eləyə biləcək tərəf var. Gələk Azərbaycana. Yəni, gələk Azərbaycana. Pandemiya dönəmi ölkədə nəyi göstərdi? Azərbaycanda siyasi diyaloq imkanlarının dalana dirəndiyini mi göstərdi? Yoxsa o imkanların hələ də daha da genişlənməsini, yəni ölkədə demokratik mühitin daha da belə deyək, inkişaf edəcəyini reallığını ortaya qoydu. Siz necə düşünürsünüz? Yəni, pandemiya, təbii ki, Azərbaycan hökumətinin pandemiya dövründə ilk vəzifəsi bəlkə özü üçün beləcə də görünən bu idi ki, Azərbaycan hökuməti çalışırdı ki, pandemiyanın geniş yayılmasının qarşısını alsın. Yəni, bundan ötürü, təbii ki, bu iki ay ərzində çox ciddi və çox təqdirə layiq karantin və yaxud özünü təcrid tədbirləri gördü. Yəni, biz bunu doğrudan da çox yüksək qiymətləndiririk. Ancaq pandemiya dövründə mən hesab edirdim ki, Azərbaycanda hər halda hansısa bir həmrəylik ruhu olacaq, barışıq ruhu olacaq. Yəni, bu həmrəylik ruhunu təbii ki, prezident aparatının, bu ictimai siyasi partiyaların bəzilərini prezident aparatına dəvət etməklə çalışırdılar ki, bunu bir növ göstərsinlər. Ancaq siyasi həmrəylik demək olar ki, tək bir məmurun və yaxud tək bir strukturun çağırışınla getmir. Siyasi həmrəylik eyni zamanda addımlarda, tədbirlərdə və daha sistemli olmalı. Sistemli olmalı. Yəni, burada həm siyasi, burada həm demək olar ki, indi belə götürək rəsmi olaraq, əgər biz rəsmi o versiyanı əsas kimi götürsək, həm prezident aparatı, həm də demək olar ki, prezident aparatına yaxın demək olar ki, saytlar və qəzetlər, onlar diyaloq üçün görüşləri təbliğ elədilər. Çağırdılar, hətta ən radikal müxalifəti belə görüşlərə çağırdılar. Ən demək olar ki, bizim o qədər də partiya kimi fəaliyyətini bilmədiyimiz insanları da çağırdılar, ancaq real qüvvələri də çağırdılar. Və bunun arxasında nə durur? Təbii ki, bunu biz mən deyə bilmərəm. Onu görüşə gedənlər izah edə bilər və yaxud da onu o konsepsiyanın icraçıları ilə bilər. Ancaq hər halda bu bir barışıq çağırışıdır. Bunun nə qədər səmimiliyini təbii ki, biz hələ indi ölçə bilmərik. Barışıq çağırışıdır və pandemiya dövründə hökumət ümid eləyirdi ki, siyasi partiyalar bu pandemiyadan irəli gələrək, demək olar ki, diyaloqun başlanğıcına hazır olacaq. Niyə məhz hakimiyyət maraqlıdır diyaloqda? Bax, belə bir ifadə var ki, hakimiyyət yerindən razıdır, siyasi institutların əksəriyyətini çöktürüb, belə deyək, ölkədə demokratik seçki yoxdur. Özü də 9 fevral seçkilərində seçki rəzalətindən sonra baş vermiş bu diyaloqlardan söhbət gedir. Elə 9 fevralda demokratik seçki keçirməklə o islahatlara, o milli həmrəyliyə əsas verə biləcək bir addım ata bilərdi. Siz necə düşünürsünüz? Yəni, əslində 9 fevral seçkilərinin ilk görünüşü və start çox gözəl idi. Start bəli, hə. Çox gözəl idi. İndi Azərbaycan reallığı belədir ki, hər deyilən söz heç də həqiqət olmur. Yəni, hər yaxşı start heç də yaxşı nəticə vermir. Ona görə, misal üçün, biz seçkilərdən çox şey gözləyirdik. Biz perspektivli, gənc, cəmiyyətin arxasında duran insanların parlamentdə olacağına çox ümid edirdik. Yəni, bu gözləntimizi tam ala bilmədik. Əvəz bəy, mən seçkilər öncəsi özüm də bir yazı yazmışdım. Azərbaycandakı seçkilər mənə 2009-cu ili İranda prezident seçkilərini xatırlatdı. Yəni, elə bir şərait yaratdılar ki, insanlar şokda idilər ki, belə bir demokratik ortam ola bilərmi? Yəni, müxalif düşüncə, orada müxalif düşüncə, müxalif partiyalar
belə deyək, siyaset, müxalif siyaset yürütmək yalnız İslam İran İslam Respublikası quruluşu çərçivəsində olur. Amma təsəvvür edin, seçkilər günü saxtalaşdırma oldu və dərhal ondan sonra milyonluq nümayişləri belə gülləyə tutdular. Hələ bizim Azərbaycan xalqının bəxti gətirib ki, 9 fevraldan sonra Mərkəzi Seçki Komissiyasının qarşısında yığışanlara qarşı daha sərt tədbirlər həyata keçirməyiblər. Bax, söhbət budur. Məsələn, 19 mart idi, səhv etmirəmsə, ölkə prezidenti çıxış etdi və çox sərt ritorika ilə müxalifəti hədəf aldı. Yəni onda karantin dönəmində tətbiq olunmamışdı, sosial izolyasiya başlamışdı. Bax, bu ritorika ilə milli birliyə ya siyasi dialoqa nail olmağı necə dəyərləndirirsiniz? Nəyə görə sizə bu sualı verirəm? Siz qeyri-hökumət təşkilatının təmsilçisisiniz və missiyanızda zaten müxalifət və hakimiyyət arasında o barışı, o dialoqu təmin etməyə yardım etməkdir. Çox, çox düzgün qeyd elədiniz. Misal üçün, 9 fevral seçkilərində təbii ki, hökumət müəyyən bir yumuşaltma, bir açılımlar eləmişdi. Və o yumuşalmanın nəticəsi kimi demək olar ki, elə gəlirdi ki, bəzi siyasi qüvvələri də parlamentdə yerləşdiriləcək. Ya o anonsu verirdi sanki. Var. Yəni seçki dönəmi əslində çox yeni simaların ortaya çıxmasına böyük kömək oldu. Yəni Azərbaycanda bu cür seçki sistemi, bu cür seçki demək olar ki, kampaniyası olmamış. Çox az olmuşdu. Ancaq misal üçün, hökumətin ritorikası bu günləri Azərbaycanda hökumətlə diyaloqu, yəni virtual diyaloqu aparan insanların ritorikasının cavabıdır. Mən sizə bunu deyim. Misal üçün, hökumətin nümayəndələri hər gün interneti açırlar, YouTube'a baxırlar və görürlər ki, Azərbaycan ictimaiyyətinin nümayəndəsi, yəni ola bizim ki, onların çoxunun siyasi partiyalar aidiyyəti yoxdur, ancaq biz bilirik kimin arxasında, kim var, kim kimi demək olar ki, qızışdırır və dəstəkləyir. Bunların ritorikası təbii ki, çox alçaldıcıdır. Və bu alçaldıcı ritorika ilə o demokratik qüvvələrin özü də belə diyaloqa hazır deyirlər. Tutaq ki, hökumət tam yumuşaldı və tam olaraq demək olar ki, normal diyaloq üçün razılığa gəldi. Yəni, bizim tariximizdə belə şeylər çox olub. Bizim tariximizdə hətta vaxtı ilə mərhum Heydər Əliyevin dövründə də müxalifətə çox belə revanslar var idi. Onlara parlamentdə yer verilirdi, hətta hakimiyyətdə də onların nümayəndələrinin təmsil olunmasına yer verilir. Yəni, belə revanslar çox olub. Əvəz bəy, bayaqları verilişimizin əvvəlində pandemiya dönəmində, təbii fəlakət dönəmində daha doğrusu, məsələn, İndoneziya təcrübəsini misal gətirdiniz, bugün İspaniya təcrübəsini misal gətirdiniz. Amma dediklərinizin hər birində də müxalifətə hakimiyyətin qucaq asmasının biz şahid olmuşuq. Elə deyilmi? Hər birində. Bugün müxalifət camiyəsi aşağı-yuxarı necə ayaq üstə qalıb, bunu hər kəs bilir. Burada əsas missiya sizcə hakimiyyətin üzərinə düşmürmü? Müxalifəti daha çox diyaloqa, barış masasına cəlb eləsin. Nəinki müxalifətin üzərinə düşür? Elə deyilmiş, siz mənə razısınız. Ev yiyəsi hakimiyyətdir. Aha, məsələ odur, mən onu demək istəyir. Yəni, əgər hakimiyyət istəyirsə ki, bu cəmiyyət, demək olar ki, stabil, həmrəy bir cəmiyyət olsun. İlk növbədə hakimiyyət maraqlı olmalıdır və hakimiyyət addım atmalıdır, ciddi addım atmalıdır. Yəni, mən yenə deyirəm də, belə illuziyalara və yaxud belə görüntülərə inansaq, belə ki, prezident aparatının ən yüksək, demək olar ki, bu siyasi partiyalarla işləyə biləcək ən yüksək məmuru çağırırdı partiyaları, gəlin görüşə. Yəni, inanmıram ki, orada hansısa bir partiyanın görüşə çağırıb, ona nəyəsə diktə eləyə bilərdilər də. Yəni, məncə, tutaq ki, Ədalət Vəliyev. Yəni. O, elə bir ki, o qədər güclü bir, belə bir funksiya malik deyil ki, hansısa bir böyük partiyanın rəhbərini ora çağırsın və onu orada diktə eləsin. Çünki partiyanın rəhbəri var, onun öz çəkisi var, onun öz cəmiyyətdə və siyasətdə gücü var. Görüşdü, o görüşdən qaçmaq biraz məncə yaxşı deyil, hal deyil. Misal üçün, biz vətəndaş cəmiyyəti olaraq sıxılırıq, əzilirik, boğuluruq, nə bilim, hər şey, hər bir demək olar ki, məhrumiyyətlərə məcbur olsaq da, hakimiyyət nümayəndələri, tutaq ki, bizi parlamentdə hansısa bir görüşə çağırırlar, biz gedirdik.
Orada biz gedib sözümüzü deyirik. Orada biz hakim... Ümumiyyətlə, QEYT-lərin ölkədəki durumundan razısız mı? Xeyr. Yəni, hazır ki durumundan. Xeyr, xeyr. Azərbaycanda vətəndaş cəmiyyəti tamamilə iflic vəziyyətindədir. Yəni, bilirsiniz nəyə görə? Hələ siyasi partiyaların, özür istəyirəm, yəni sözünü. Buyurun, buyurun. Siyasi partiyaların biraz manevr imkanları var. Çünki siyasi partiyalar faktiki olaraq elə bir ki, öz üzvlərinin iyanələri də demək olmaz. Çünki üzvlərinin də elə bir ciddi iyanəsi var. Öz üzvlərinin təşəbbüsü ilə yaşayır. Siyasi partiyalar... ideologiya var ortada, inam var, nəsə siyasi maraqlar var. Bəli, siyasi partiyanın rayon strukturu var. Yəni, bu insanlar fədakar insanlardırlar. Bəli. Və bu insanların siyasi partiyalarla vətəndaş cəmiyyətini müqayisə eləmək olmaz. Vətəndaş cəmiyyəti elə bir ki, bir projedir, yəni doğrudan da bir proyektdir və o proyekt işləyir. O proyekti işləmək üçün onun arxasında sənin geniş kontaktın, vəsaitin, imkanların və çıxışın olmalıdır. O yoxdursa, sən heç nə eləyəməzsən. Çox gözəl. Əvəz bəy, biz verilişimizin təxminən sonuna 3 dəqiqəmiz qalıb. Mən istəyərdim ki, bax, QEYT təmsilçisisiz, yəni vətəndaş cəmiyyətinin təmsilçisisiz və bugün sizə çox maraqlıdır ki, cəmiyyətdə siyasi partiyalarla hakimiyyət arasında diyalog yaransız. Niyə görə? Çünki o diyalog həm də Azərbaycanın dirçəlişidir, həm də Azərbaycanın irəliyə inkişafıdır. Təbii ki, problemlərimizin başda Qarabağ problemimiz olmaqla həll olunmasıdır. Bax, bundan ötürü nə etmək lazımdır? Bəli. Özəlliklə ev sahibi dediyiniz nə etməlidir ki? Bax, şıltaqlıq da eləyə bilər müxalifət. Çünki müxalifətin bugün də başına gələnləri görürük və şahidik buna. Bax, müxalifət bu dönəmdə imtina edir görüşlərdən. Niyə görə? Çünki deyir ki, sən mənə qarşı həddindən artıq aqressivsən. Bütün bu şəraitdə hakimiyyət nə etməlidir ki, ölkədə diyaloq? Çünki bu diyaloqla bağlı birinci məsuliyyət daşıyan hakimiyyət. Hə. Mən istəyərdim bir iki dəqiqəlik buna cavabınızı eşitək sonda. Bundan ötürün hakimiyyət təbii ki, öz emisarları, öz təbliğatçıları vasitəsilə müxalifətin ünvanlarına yazılan, deyilən, bütün bunları dayandırmalıdır. Müxalifət öz emisarlarına sifariş verməlidir və xaricdə yaşayan, Azərbaycanda yaşayan, Azərbaycanda bu söyüş mədəniyyətindən əl çəkmək lazımdır. Bu əslində mədəniyyətsizliyidir. Əslində nağası söyüş mədəniyyətindir. Yəni, eyni zamanda hər iki tərəf bir yol xəritəsi cızmalıdır. Bəlli olmalıdır bu. Bu vacib deyil hakimiyyətə verilsin və yaxud cəmiyyətə verilsin. Və bir də milli, bəzi milli məsələlər var ki, orada müxalifət hakimiyyətlə dil tapmağı bacarıb. Nümunəmiz var. Misal üçün, 2001-ci ildə Azərbaycanı Avropa Şurasına üzv qəbul edəndə müxalifət yığışdı yapın qərargahında imza atdı və yaxud Qarabağla bağlı yapın qərargahında. Yəni, nümunəmiz çox... Ramil Səfərov məsələsində. Bəli, bəli, var. Yəni, bu məsələlərdə müxalifət də öz milli məsələlərdə və Azərbaycanın taliyi ilə bağlı məsələlərdə hakimiyyətlə konsensusa gedə biləcəyini göstərən bir yol xəritəsini hakimiyyətə elan etməlidir. Hakimiyyət də onu elan etməlidir müxalifədə. Bilirsiniz, insana hörmət etmədən, insanın Azərbaycan vətəndaşı, yəni bu dəxli yoxdur, sən hakimiyyətdəsən və müxalifətdəsən, bunun şəxsiyyətinə, bunun nüfuzuna hörmət etmədən heç bir ölkədə milli birlik həmrəli ola bilməz. Zorla heç bir hökumət və müxalifət zorla həmrəlik yarada bilməz. Həmrəliyi gərək insanlar özləri eləsin. Azərbaycan vətəndaşları demək olar ki, biraz bundan yorulsunlar və hər iki tərəfi təhrik etsinlər ki, oturun danışın, sizin bölüşməyəcək bir şeyiniz qalmayıb. Yəni, bugün sən hakimiyyətdəsən, sabah o birisi gələcək hakimiyyətə və bu Azərbaycan cəmiyyətində sizin qura biləcəyiniz, qoya biləcəkləriniz hamısı göz qabağında olacaq. Çox təşəkkürlər Əvəz bəy. Təəssüf ki, bu çox önəmli mövzu ilə bağlı verilişimizin vaxtı sona çatdı, amma təbii ki, bu mövzuya bir də dönəcəyik. Sizə təşəkkür edirəm. Verilişimizin bugünkü qonağı konfliktoloq Əvəz Həsənov idi. Sağ olun, sağlıqla qalın.